Onları həmişə özümüzdən uzaqda görmək istəmişik. Onlardan həmişə məsafə saxlamağa çalışmışıq. Adını dəli, ağıldan kəm, debil qoymuşuq. Devitbe demişik onlara. Amma onları bu vəziyyətə gətirən ruhi halını, sarsıntılarını öyrənməmişik. Bu bəlkə də bizə heç vaxt maraqlı da görünməyib. Əsas görünən tərəf olub, zahiri. Kiminin əsən başı, kiminin əzablı üz cizgiləri, kiminin çığır bağrı. Onlar bəzən bizdə təəssüf hissindən də çox gülüş doğrublar. Həm bizi güldürüb, həm də bizə gülüblər. Bu, dünən də belə idi, bugün də belədir. Əslində, kimdir onlar? Əli yerdən də, göydən də üzülmüş məxluqlar. Smeriternaya Rubaşka deyilən bu köynək Sovet səhiyyəsindən qalmadı. Bugün beynəlxalq insan haqları təşkilatları bu köynəkdən istifadəni məqbul saymırlar. Əslində isə bu köynək xəstənin həm özünə, həm də ətrafındakılara xəsarət yetirməməsi üçün düşünülür. Dilimizdə belə bir ifadə var. Bir köynək yaxın. Bu köynək insanı insandan, bir köynək uzaq tutmaq üçündür. Maştağadakı bir saylı ruhi əsəb xəstəxanasında hər cür ləğəbdə ruhi xəstə var. Napolyon Bonapartdan tutmuş Mayakovskiyə qədər. Mənim ruhuma poeziya adamı yaxın olduğundan Mayakovskiyə yaxınlaşıram. Yaxşı başa düşürəm ki, jurnalistikanın qanunları azyaşlı uşaqlar və ruhi xəstələrdən müsahibəni istisna edir. Çünki hesab edilir ki, onların cavabları situasiyaya adekvat deyil. Başqa sözlə, bu adamlara inanmaq olmaz. Amma filmimiz ruhi xəstələrlə bağlı olduğundan bu qaydanı pozur və Vitali Mayakovskini ilk müsahibim seçirəm. Mayakovski onun həqiqi soyaddır. Bəlkə bu səbəbdən o özünü görkəmli rus şairinin yerində görür. Məlum olur ki, qəhrəmanımız Mayakovski nəinki 20-ci əsrin məşhur şairi, heç xəstəliyi ilə də barışmır. Pensiyaya görə mən düşmüşəm, pensiya mən qaldırırlar, pastayana qaldırırlar pensiya. Beləncədən sabit işləmir, ona necə dedilər, belə banitsdə yatmalıdır ona görə. Yəni özünüzü xəstə saymırsınız? Yox, nə xəstələri yoxdur. Neçə il müddətdir buradasın? Mən çox buradayım, çox. Bir var, 20 il var bu pensiya. 20 ildir buradayım. Burada yatırım. 20 ildə sənin pensiya işin düzəlmədi? Yox, bu beləncədən qalmışım. Mayakovskinin yaradıcılığı haqqında suallarıma müsahibimin etinasızlığı isə məni məyus edir. Məlum olur ki, bu Mayakovski ilə o Mayakovskini sadəcə olaraq soyadları birləşdirir. Bir də ola bilsin ki, ruhi vəziyyətləri. Axı Vladimir Mayakovski də 1930-cu ildə silahla özünü öldürmüşdü. Sovet pasportu şeiri isə onun ölümündən sonra da uzun illər aktuallığını itirmədi. İndi mənim ruhi xəstəxanada bir ruhi xəstə ilə bu şeiri xatırlamağa çalışmağım və bu şeiri unutmamağım da o illərin təbliğatının nəticəsi idi. Я волком бы выгрыз бюрократизм. К мандатам почти нет. К любым чертям, матерями катись любая бумажка. Но это по длинному фронту купает чиновник ущевый движется. Сдают паспорта, и я сдаю свою пропорную книжницу. К одним паспортам улыбка у рта. Другим отношениям плево. С почтением берут, например, паспорта. В двухспальном английском левую. Həm Elşad Dadaşov, həm də Vitali Mayakovski şizofreniyadan əziyyət çəkirlər. Şizofreniya sözü parçalanma və fikir sözlərinin birləşməsindən əmələ gəlib. Təbabət elmi deyir ki, şizofren xəstələrin beyinlərində baş verənlərlə reallıqda baş verən hadisələr arasında parçalanma var. Şizofreniya bütün ruhi xəstəliklərin psixiatriya elminin demək olar ki, sütunudur. Yəni, ən əsas xəstəlikdir. Düzdür, o 1%-ə qədər əhali o xəstəliyə tutulur. Ancaq o xəstəliyin əlamətləri, ondan sonra o xəstəliyin əmələ gəlmə mexanizmi o qədər mürəkkəbdir ki, onun üzərində minlərlə alimlər çalışır dünya miqyasında. Dünyada bir neçə psixi sağlamlıq mərkəzləri var ki, onların əsas problemi şizofreniya problemidir. Məsələn, Amerikada psixi sağlamlıq mərkəzi, Moskvada
İndi Rusiyanın psixi sağlamlıq mərkəzi çox böyük bir elmi mərkəzdir. Yaponiyada belə mərkəz var, Almaniyada var, Fransada var. Bunların hamısı demək olar ki, şizofreniya üzərində çalışır. Ona görə ki, şizofreniya çox qəliz xəstəlikdir. Bugün dünyada şizofreniya xəstələri hər bir ölkədə əhalinin 1% qədərini təşkil edir. Həmin məntiqlə Azərbaycanda 95 min şizofreniya xəstəsi var. Şizofreniya endogen mənşəli ruhi xəstəlik sayılır. Yaranma səbəbi tam öyrənilməyən bir çox xəstəliklərdən biridir. Onun əmələ gəlməsi bir növ irsiyyətlə əlaqədardır. Burada xarici faktorların da müəyyən dərəcədə rolu var. Ancaq daxili faktor olmasa, irsiyyət faktoru olmasa, şizofreniya xəstəliyinə tutulmaq mümkün deyil. Təfəkkürün patologiyası bu şizofreniya xəstəliyinin əsas əlamətidir. Təfəkkür patologiyalıdır. Nədən başlayıb bu xəstəlik? Və beynin hansı tərəfində patologiya bir üzə veribdir, biz sizə deyə bilmərik. Yəni ki, bu təfəkkürdür. Təfəkkürün patologiyasıdır bu şizofreniya xəstəliyi. Fərid Heydərov da şizofreniya xəstəsidir. İlk baxışdan heç kim ona xəstə deyə bilməz. Çünki Fərid sakit təbiəti, ağıllı davranışları, mədəni rəftarı ilə fərqlənir. Amma bu xəstəxanaya təzə-təzə gələndə belə deyildi. Tez-tez ucadan azam verirmiş. Olduqca aqressiv davranırmış. Bugün isə ruhi xəstəxanada Fəridə münasibət tamam fərqlidir. O, reabilitasiya keçən xəstələrin arasındadır. Hər gün demək olar ki, bu zalda onlarla ruhi xəstə kimi Fərid də müxtəlif məşğələlər keçir. Cildən hazırladığı əşyaya baxıram. Ürəkdir. Bu ürəyi hazırlayarkən ürəyindən keçənləri bilmək istəyirəm. Bəlkə ürəyində kimsə var. Axı sevmək onun da haqqı deyilmi? Əlbəttə. Bir normal insan kimi mən nəinki indi, mənim indi 42 yaşım var. 16 yaşından mən istəmişəm ki, mənim ailə həyatım olsun. Yəni mənim də uşaqlarım olsun, yəni gələcəyə baxanda da əlbəttə ki, bir 60-70 yaşım mənim olanda, mənim yanımda heç olmasa mənim övladlarım olsun. Mən hələ demirəm, indi nəvə olsun, nəticə olsun, yox hələ, yəni heç olmasa buna. Əlbəttə ki, normal insan belə də düşünməlidir, ailə olmalıdır, yəni... Sən nə düşünürsən, olacaq? Ümid əlbəttə ki, var. Ümid də deyəndə ki, istək var, amma günü-gündən bilmirəm, mən ona deyə bilmərəm. O məndən asılı deyil. 7 ildir mən Fərdi tanıyıram. Fərdin həyatından məlum olub ki, təxminən bu 20 yanvar hadisələrindən sonra onda bu xəstəliyi bir üzə vermişdi. Bunun xəstəliyi şizofreniyadır. İndi ola bilsin ki, bu xəstəlik onda əvvəllər də olub, amma bu streslə əlaqədar 20 yanvar hadisələri zamanı, yəni ki, bu xəstəliyə təkan veribdir və bu xəstədə şizofreniya əlamətlərin olması ilə əlaqədar bu dəfələrlə xəstə deyilir psixomotor oyanıq vəziyyətdə. O psixomotor oyanıq vəziyyət, yəni ki, bunlar daxilində olan qeyri bir adi fikirlərlə əlaqədar əsasən qəbul olub. Yəni, bunda sayaqlama ideyalar olub, səslər olubdur, davranışında qeyri-adekvatlıq olub, aqressivlik olub. Fəridin aqressiv davranışı xüsusilə atasına qarşı olub. Həkim deyir ki, ən sonunda o atasına bıçaqla hücum edib. Öz də bunu gizlətmir və haçansa atası ilə ulduzunun barışacağına inanmır. Hər halda Fəridə mütaliəsi ilə bağlı verdiyi sualın cavabı belə bir qənaəti ortaya qoyur. Valters-Scot'un bir deyəcəm, Ayvengo var idi və orada nə üçün mən indi onu sizə deyirəm? Orada Ayvengo'nun qalxanın üstündə yazılmışdı Dezdechado. Yəni, vərəsəlikdən imtina olunmuş. Onu atası vərəsəlikdən imtina eləmişdi. Demişdi ki, yəni mənim belə oğlum. Yəni, o vaxtı mən oxuyurdum bunu, elə belə maraqla görə. Amma indi fikirləşirəm ki, yəqin ki, biraz atamla biraz müqayisə eləyəndə o Dezdechadonu indi mən də özümə bir lozung deyim, deviz mi deyim, nəsə bir şey var. Bilirsiniz, şizofreniya belə deyirlər də, ağıllı adamların xəstəliyidir. Hər adam şizofreniya tutulmur. Şizofreniya tutulanların əksəriyyəti doğrudan da ağıllı, çox belə talantlı adamlar olur. Tarix boyu belə olub.
Məsələn, məşhur Rus yazıcısı Gogol. Aydındır ki, o ağır xəstə olub. Elə bayaq adını çəkdiyimiz Van Gogh. Ondan sonra məşhur psixiatr olub Kandinsky. Çox məşhur klinisist, həkim olub. Ancaq özü də xəstə olub, şizofreniya xəstəsi olub. Düşündürücüdür, deyilmi? Özü də təkcə bu sualın cavabı yox, həm də bu sualın cavabı. Əslində, dəli kimdir? Məşhur İtalyan həkim psixiatr Lombroso iddia edirdi ki, dahiliklə dəlilik həmişə yanaşı addımlayırlar. Lombroso bu qənaətində qətiyyən yanılmadığının fərqində idi. Çünki onun müşahidələri adətən göydən düşmə olmurdu. Məsələn, o cinayət törətmiş adamların şəxsi həyatını və psixikasını öyrənmək üçün özü cinayət törətmiş və gedib həbsxanada yatmışdı. Və maraqlıdır, həyatının bir hissəsini həbsxanada keçirən psixiatr da dələduz adamlarla bağlı 2 qənaət formalaşmışdı. Dələduzlar anadan gəlmə kök və qısa boylu olur, ya da onlarda tez-tez göz qırpmaq kimi vərdişlər özünü göstərir. Amma əlbəttə, ən maraqlısı psixiatrın dahiliklə dəlilik arasındakı bir addım məsafəyə yönəlik baxışları idi. Həqiqətən də kəşfləri, ixtiraları ilə Allahdan aşağı dünyanı idarə edənlər çox vaxt özlərini idarə edə bilməyiblər. Məsələn, bir dəfə Albert Einstein yolda öz dostu ilə qarşılaşır və onu evinə dəvət edir. Axşam bizə gəlin, professor Stimson da orada olacaq. Stimson elə mənəm də, dostu deyir. Cavabında Einstein, eybi yoxdur, siz də gəlin, deyə israr edir. Böyük fransız alimi Amper isə bir dəfə mənzilindən çıxarkən qapının üstündə belə bir qeyd yazır. Amper evə axşam qayıdacaq. Ancaq o tez qayıtmalı olur və qapının üstündəki yazını oxuyub çıxıb gedir. Amper elə onun özü olduğunu unutduğu üçün. Dahilərdə dəlilik əlamətləri ən çox yazıçılarda özünü göstərib. İngilis yazıçısı James Harringtona elə gəlirdi ki, fikirləri arı və quş şəklində ağzından çıxır və süpürgə götürüb onları qovmağa çalışırdı. Və yaxud Emil Zola, Fransa ədəbi həyatının mərkəzində duran yazıcı, özü də həmişə söz-söhbətlərin mərkəzində olub. Məsələn, danışırlar ki, o vaxtaşırı özünü stula bağlayırmış. 19-cu əsr Amerika ədəbiyyatında romantik cərəyanın liderlərindən sayılan Edgar Poe'nun yazarkən ayaqlarını soyuq suya qoyması da romantikadan qaynaqlanmırdı. Cəmi 40 il yaşamış yazıcının bu və buna bənzər çoxlu davranışları onu çoxluqdan fərqləndirən cəhətlərindən idi. Onların danışdığını düşünən isə Alman bəstəkar vaxtdan ki, ün eşitməyi başlayıb, buradan uzaqlaşıb. İsa Muğannadan uzaqlaşanlar arasında isə maraqlıdır ki, hətta qələm dostlar da olub. Amma heç də hamı yox. Muğannanı təqdir edənlər bugün onun dərk edilməməsini normaların, standartların dəyişkənliyi ilə əlaqələndirirlər. Dəlilik şərt anlayışdır. Nə barədə? Çünki bu normal ağlın sərhədlərini aşmaq deməkdir. Normal məntiqi, standart əqli konstruksiyaları. Amma bu iki istiqamətdə ola bilər. Ola bilər ki, insan o standartdan yuxarı qalmaqla onu aşsın. O zaman dahilik yaranır, düha meydana gəlir. Məsələn, o zaman Homer meydana gəlir, Füzuli meydana gəlir. O zaman Cervantes, Shakespeare meydana gəlir. O cümlədən də İsa Muğanna meydana gəlir. Bir də var ki, normal ağlın, normal məntiqin çərçivəsini ondan aşağı düşməklə aşasan. Onda artıq o sözün fizioloji mənasında dəlilik meydana gəlir. Yəni, hər hansı bir dəlixanada mı, psixi xəstəxanada yatan adi fizioloji dəlidən söhbət gedir. Və bunlar, deməli, bir-birindən tamamilə fərqli anlayışlardılar. Beyinə ün gəlir və o mənim bütün varlığımı sarsıdır və qələmə təsir edir. Fikirləşirəm ki, filan şeyi yazın, belə yazın, belə edin. Amma Eysar deyir ki, sənin indi bu dəqiqə fikirləşdiklərin də mənim sözlərimdir. Ayaq ol, bir ayaq saxla. Haralısan, kimin oğlusan?
olsaydı özünü çaya vurmazdı. Bu kese getir. Bizim adamdı. İspendiyar ki, bu ne halet da ki? Adam gördüm ben. Maşından düştü, belə gitti. Yok oldu. Ne adam? Başında pilotka, ayağında çəkmə. Əskəri oxşatdım. Çağırdım, hay vermədi. Əskər gələ, kət də belə səssiz ola. Taxtaqlı ol, özünüz var ki. Mənə elə gəlir ki, Muğanla da qəlbini güzgüyə çevirmiş adamlardan idi. Nizaminin qəlbi güzgü kimi idi. Nəsiminin, Nəyiminin, burada Shakespeare'in, Cervantes, onların qəlbində o ilahi həqiqətlər öz əksini tapırdı. Çünki təmiz güzgüydü, üstünü toz tutmamışdı. Amma böyük əksəriyyətin qəlbi pas tutduğundan və tozlu olduğundan o həqiqət ora düşüb əks oluna bilmir. O toz mane olur ona. Bunun bircə yolu qalır ki, onu dəlilikdə ittiham etmək. Elə bir daha adam yoxdur ki, onun xasiyyətində və ya da davranışında nəzərə çarpan bir qüsur olmasın. Bunu cəmiyyət də, alimlər də, hamı elə belə necə var o cür qəbul eləyib. Elə də qəbul eləmək lazımdır. Bilirsiniz, daha adamdan tələb eləmək olmur ki, o hər barədən ideal bir şəxsiyyət olsun. İdeal şəxsiyyətlər heç həyatda talantlı da olmurlar. Müharibələrdə qəhrəmanlıqlar göstərən adamlar ki var ha. Məsələn, 2-ci Dünya müharibəsində Sovet İttifaqı qəhrəmanı adı alanlar. Onların müəyyən eləyiblər ki, 80%-dən çoxu psixopatlar olub. Yəni, xasiyyəti tünd, xasiyyəti, indi deyirik, xasiyyətin eybəcərliyi, elə adamlar olub. Ona görə ki, ağıllı, tədbirli, çox belə sakit adamlar heç qəhrəmanlıq da eləmir, şücaət də göstərmir. Elə necə var o cürdə yaşayırlar. Ancaq o dahi adamlar qeyri-adi fəaliyyətləri ilə yanaşı, onlarda nəzərə çarpan qeyri-adi psixiatriyanın patologiya kimi qiymətləndirdiyi əlamətləri də olur. Məsələn, tutaq ki, Newton yaşadığı evdə pişiyi var imiş. O da oturur ağır, riyazi, həndəsi hesablamalar, fizika elmi ilə falanla məşğuldur. Başında bütün kainat, kosmos dolanır. Pişik tez-tez qapını çırmaqlayır, girir, çıxır. Bu da hər dəfə durur, açır, bağlayır. Ağırda bezir, divarda yumru bir deşik açır. Pişik çıxsın. Amma birində balaca bir deşik açır. Soruşurlar ki, bu deşiyi nə üçün açmısan? Deyir ki, pişik hər dəfə məni narahat edir. Durub açıb bağlamalı oluram, onun üçün. Deyirlər, bəs balaca deşiyi nə üçün açmısan? O da deyir, balaca deşiyi ona görə açmışam ki, pişiyin balası da oradan girsin, çıxsın. Yəni, bu bütün kainatın problemini həll edən, ümumdünya cazibə qanunu kəşf edən bir insan ağılına yerləşdirə bilmir ki, o böyük deşikdən elə bala pişik də keçib gələ bilər, gedə bilər. Və yaxud da Hegel. Hegel, mən oxumuşam ki, Hegel haqqındakı, Hegel bir dəfə mühazirəyə gələndə, bəlkə də bir dəfələrlə, bir də tələbələri görürlər ki, bir ayağında ayaqqabı var, o birisində yoxdur. Qış imiş, hava palçıqlı, yer palçıqlıymış, yağış yağmış. Sən demə, hələ auditoriya otağına daxil olmamışdan küçədən gələrkən ayağının birindən ayaqqabı çıxır, palçığa yapışır. Qalır küçədə. Bu o qədər öz xəyallarında, öz düşüncələrində, fantaziyalarında idi ki, bəlkə də beynində fəlsəfənin, dialektikanın hansısa bir üçüncü qanununu kəşf edirdi. Hansısa dialektik kategoriya haqqında düşünürdü onda. Hansısa estetik fəlsəfi problemi çözürdü, ayaqqabısı onun ayağından çıxmağını belə hiss etmirdi. Şagirdlər onu görürdülər, amma o özü yenə də auditoriyada gəzirdi və bundan xəbəri yox idi. Əslində bu adamlar tarixdə dahi kimi qalıblar. Newton kimi, Hegel kimi, Muğanna kimi. Və əlbəttə, bugün hər kəs sol qulağını kəsib, bu şəkildə avtoportretini çəkən, sonra da 37 yaşında intihar edən Van Gogh'u da dəli yox, dahi sayır. Elə bizim Səttar Bəhlulzadəni də. Onlar dahi idi, amma yaşadıkları mühitdə, kimlərdəsə dəli təəssüratı yarada bilərdilər. Ruhi xəstəliklər dedikdə çox adamlar elə başa düşür ki, burada 4-5 xəstəlikdən söhbət edir. Ancaq əslində ruhi xəstəliklər sayılan o siyahıda 400-ə qədər xəstəlik və sindrom var. Onların da əmələ gəlmə səbəbləri müxtəlifdir. Məsələn, irsiyyət amilli xəstəliklər var,
Ondan sonra stres nəticəsində yaranan xəstəliklər var, infeksiya nəticəsində yaranan xəstəliklər var. Hafiz məhz infeksiya nəticəsində ruhi xəstəxanaya düşənlərdəndir. 33 yaşına kimi heç bir problemi olmayıb. Sonradan zöhrəvi xəstəliyə yoluxub. O da nəticə etibarilə ağıl zəifliyinə gətirib çıxarır. Şizofreniya oldu, bilmədim nədir, yaddaş etdi. İncə sənət institutunu qutarmışdı. Ali sabahda olan idi. İş adamı idi, gəldi, şizofreniya oldu. Hafizin davranışlarına göz qoyuram. Tez-tez anasının üst başına əl gəzdirir, düymələrini bağlamağa çalışır. Anası deyir ki, zamanında o qədər səliqəli oğlan olub ki, indi 41 yaşı var Hafizin. Asanlıqla 55-60 yaş vermək olar. Xəstəlik onun təkcə ağlını yox, illərini də əlindən alır. Hafiz, necəsən? Sağ ol xidmət, burada da çox yaxşı başlayır. Hafizin yəni bir mükəmməl bir danışığı yoxdur. Yox. Evimizə gedək mi deyir, bilirəm, mən bunun dilini özüm bilirəm. Deyir, evə gedək. Ev yadındadır, oğlu yadındadır. Bir oğlu var, 13 yaşı. Gedir. Maştağadakı bir sayılı ruhi əsəb xəstəxanasında 29 korpus, hər korpusda da onlarla bu cür xəstə var. 43 hektar ərazidə yerləşən bu xəstəxana kənardan hər kəsdə xof yarada bilər. Məgər az mı olub əsəbləşəndə bir-birimizə gələcəkdə yerin maştağa deməyimiz? Bax, bura o yerdir. Əslində xofdan, filandan əsər əlamət yoxdur. İndi zaman o zaman deyil ki, xəstəni zəncirə vursunlar. İndi hər şeyin çarəsi var. İynə dərman, reabilitasiya. Bütün bu müayinələr xəstələrdə bir damcı da olsa həyata, yaşamağa inamı artırır. Düşünürlər ki, sabah hər şey daha gözəl olacaq. Onların iç dünyası kimi. Baxın, bütün bu əl işləri, bu rəsm əsərləri onların daxilindən xəbər vermirmi? Bu gözəlliyi yaradan insan, cəmiyyət üçün, ailəsi üçün necə yararsız biri ola bilər axı? Açığı beynim heç cür qəbul etmir. Yadıma Mirzə Cəllin Dəli yığıncağındakı personajının Fazil Məhəmmədin sözü düşür. Zira ki, Haqqı Teala özü buyurublar ki, Qülür ruhi min əmri Rəbbi, yəni ruh Allahın öz işidir. İçine koymak bu. Ay şimdili. Ay şimdili. Allah sana Kərbela. Allah valideyinlerine Əcəba doğrudanmı bu zavallılara Allahdan başqa kömək yoxdur? Doğrudanmı hər şeyə qadir insan beyni öz dərdinə əlac edə bilmir? Çox məşhur bir İngilis alimi olub, təxminən 150 il bundan qabaq yaşayıb. O belə bir söz deyir. Təbiətdə mövcud olan ən mürəkkəb sistem, ən mürəkkəb orqan insan beynidir. Hər şeyi dərk edən beyindir. Hər şeyi öyrənən, elmə nüfuz edən insan beynidir. O beynin öz sirlərini açmaq üçün isə beyindən də yüksək bir quruluş lazımdır. O da yoxdur. Deməli, beyin öz gündə sirlərini heç vaxt aça bilməyəcək. Təsəvvür edin ki, insanın beynində bəzi alimlərin hesablamasına görə 20 milyard, bəzilərinin hətta 40 milyard sinir hüceyrəsi var. Onların hər birisi spesifik maddələr ifraz edir. Hər birisi bir-biri ilə müxtəlif əlaqələrdir. Bax, belə bir mürəkkəb hörümçək torundan baş çıxartmaq, onu axıra qədər dəqiq tədqiq eləmək demək olar ki, qeyri-mümkündür. Ancaq alimlər beynin sirlərini öyrənməyə çalışır. Bu xəstəxanada maraqlı bir hal da müşahidə edirəm. Əksər ruhi xəstələr rus dilli şəhər adamlarıdır. Həkimdən soruşuram, əhəmiyyət vermir. Ümumiyyətlə, ruhi xəstəxana həkimlərin də ruhuna təsirsiz qalmayıb. Zarafat deyil, hər gün sinir xəstələri ilə təmasda olmaq. Məsələn, Sevinç həkim deyir ki, bir dəfə bir xəstə onu əməlli başlı döyüb. Bəs xəstələr necə? Onlar kötək yeyirmi? Axı bu haqda çox danışılır. Nə çox eşitirik adam ora sağ düşdü, dəli çıxdı kimi ifadələri. Əlbəttə, həkimlərin cavabı bəllidir. Bu, mümkün olan şey deyil. Amma tarixdə çoxlu belə faktlar var. Xüsusilə Sovet dövründə nə qədər adamı zorən dəli ediblər. Məhz burada, bu xəstəxanada.
Dissident Çingiz Abdullayev bu şəxs siyasi baxışlarına görə illərlə burada ruhi xəstəxanada yatıb. Kim idi Çingiz Abdullayev? 1929-cu ildə Laçında doğulan, teatr institutunda təhsil alan adi bir Azərbaycanlı. Amma onun Sovet rejiminə baxışı fərqli idi. O bu quruluşu təqdir etmirdi. Yaydığı vərəqələrdə bütün SSR xalqlarını üsyana, komünist rejimindən azad olmağa çağırırdı. Buna görə əvvəlcə onu həbsə atdılar 1956-cı ildə. Bu, o vaxt idi ki, 13 il komünist rejim altında yaşayan Macar xalqı ayağa qalxmış və öz ölkəsindən Sovet qoşunlarını çıxartmaq istəmişdi. Əlbəttə, üstündən 34 il sonra bizdə də oxşar vəziyyət olacaqdı. Amma Macarlar daha tez oyanmışlar və bu onlara da baha başa gəlmişdi. Dərhal ora Sovet qoşunları yeridilmiş və Macar xalqını qırmışdılar. İnsanların azadlıq əzmini qırmaq mümkün deyildi. Xalqlar azad, müstəqil olmaq istəyirdilər. 1957-ci ildə Qız qalasının üstündə Azərbaycanın üç rəngli bayrağını dalğalandıranlar da məhz bu cür proseslərdən ilhamlanmışdılar. Bayrağı dalğalandıran Cahit Hilaloğlu Çingiz Abdullayevin ən yaxın dostu idi. Onu həbsxanaya yola saldılar. Çingiz Abdullayev isə dəlixanaya. 1957-ci ildən Rusiyanın həbsxana müalicəxanalarında saxlanılan Çingiz Abdullayev 1968-ci ildə Smolensk vilayət məhkəməsinin qərarı ilə Bakıya, Maşdağa ruhi əsəb xəstəxanasına köçürülür. O bir də buranı 1970-ci ildə tərk edir. Üst-üstə 14 il yarımdan sonra daha bir 14 il ərzində də o bu ölkədən, SSR-dən İsveçrəyə mühacirət haqqında düşünüb yollar axtarır. 1984-cü ildə o Moskvadakı İsveçrə səfirliyi ilə hər şeyi yoluna qoyandan sonra yenidən SSR DTK-sı onu dəli adı ilə Bakıya, Maşdağaya göndərir. Adam bir də buradan, bu divarlar arasından 90-cı illərdə çıxır və bir ömür boyu SSR-dən qurtulmaq, müstəqil olmaq uğrunda mübarizə aparan şəxs bayırdakı azadlıq hayqırtılarına məhəl qoymadan qaçıb gedir. Düz arzularının ölkəsinə, İsveçrəyə. Onun mübarizə əzmi, həyat eşqi bu xəstəxanada ölmüşdü. Ruhi xəstəxana onun ruhunu çilik-çilik etmişdi. Təkcə onunmu? Onun kimi minlərlə Sovet insanının da. Lyudmila Mixaylovna da onlardan biridir. Moskvanın məşhur Arbat küçəsində yaşayan bu xanım bəlkə də dincliyi hələ indi tapıb, 90 yaşında. Amma onun bütün şuurlu ömrü insan haqlarının müdafiəsinə həsr olunub. Antisovet ruhlu çıxışlarına görə həbs olunmağı haqda SSR DTK-sının xəbərdarlığından sonra o 1977-ci ildə Amerikaya mühacirət edib və bu ölkədən doğma vətəninə bir də 1993-cü ildə qayıdıb. Onun yaddaşında hər bir normal adamın soyuqqanlıqla dinləyə bilmədiyi çoxlu dəhşətli xatirələr var. В Советском Союзе в 65 году... Sovet İttifaqı dönəmində insan haqları müdafiəçiləri 1965-ci illərdən etibarən ortaya çıxmağa başladı. Sovet rejimi bu adamları siyasi görüşlərinə görə həbs eləyirdi. İnsanların siyasi görüşlərinə görə həbs edilməsi Qərb dövlətlərində Sovet rejiminə qarşı ciddi tənqidlərə səbəb olmuşdu. Hətta o zaman Sovet İttifaqına gələn xarici diplomatlar belə buna açıqca etirazlarını bildirməkdən çəkinmirdilər. Bu səbəbdən Sovet hökuməti yeni bir yola əl atmalı oldu. İnsanları siyasi görüşlərinə görə həbs eləmədi. İndi onları dəli adıyla məcburi müalicəyə göndərməyə başladılar. O dövrün həkimləri də yuxarıdan gələn tapşırığa əsasən bu insanların xəstə olduğunu və onlara müalicə lazım gəldiyini raportlaşdırırdılar. Əlbəttə ki, bütün bunlar dəhşətli idi. Çünki müalicənin müddəti bilinmirdi. Bu müalicə
xəstə ölüncəyə qədər davam eləyə bilərdi. Həm də bu insanlar galoperdol kimi çox ağır dərmanlarla güya müalicə edilirdi. Belə dərmanlarla uzun müddətli müalicə isə insanların psixi vəziyyətini həqiqətən də pisləşdirirdi. 90 yaşlı qarı danışdıqca sanki o illərə qayıdır. O qocalsa da yaddaşı cavandır. Onu dinlədikcə qanın donur. O müddət ərzində bir çox tanınmış ictimai xadim dəli elan edildi. Yesenin Volpin, Vladimir Bukovski, Natalya Garbenevskaya, Leonid Plush dəlixanaya salınan və orada səhhəti doğrudan da pisləşənlər idi. Biz buna qarşı mübarizə aparırdıq. Qərb ölkələrindən kömək istəyirdik. Sağlam insanların dəlixanaya salınması qərbdə dəhşət hissi oyadırdı. Sovet hökuməti isə bu addımı ictimaiyyətə belə izah eləyirdi. Bir uşaq belə yanan bir odun içinə əlini soxmaz. Çünki bilir, əli yanacaq. Əgər bir insan Sovet rejiminin tənqid edilməz olduğunu və bunun heç bir şeyi dəyişdirməyəcəyini bildiyi halda belə yenə də Sovet hökumətinə qarşı çıxarsa, deməli o dəlidir. Professor Snejnevski bununla bağlı bir nəzəriyyə hazırlamışdı. Məcburi müalicə edilənlərdən Leonid Plush xüsusilə çox acı çəkdi. O nəinki xəstə idi, əksinə çox parlaq zəkaya malik insandı. Onu Dnepropetrovsk psixi xəstəxanasına qoydular. Bir neçə il sonra onda həqiqətən də bəzi qəribəliklər müşahidə edildi. 80-ci illərdə onun xəstəxanadan azad edilməsinə nail oldu. O dərhal Fransaya getdi. Orada onu Fransanın ən tanınmış həkimləri müayinə elədilər və onun heç bir zaman psixi xəstəliyi olmadığını və onu bu vəziyyətə salan şeyin dərmanlar olduğu qənaətinə gəldilər. Tezliklə o normal insan oldu. Uzun illər Fransada yaşadı və bu yaxınlarda vəfat elədi. Onun bəxti gətirdi. Hərçənd biz onu xəstəxanadan xilas eləyə bilməsəydik və o bir müddət də orada qalsaydı, oradan sağ çıxması mümkün olmayacaqdı. Onu dəli eləyib salırlar küçələrə, çöllərə, amma onun dilində həmişə bircə söz olur ki, haqq mövcud. Yəni həqiqət mövcuddur. Və elə onu uşaqlar xüsusilə də Məcnunun dalınca qaçıb dəlini adətən uşaqlar ələ salır axı. Ona elə ələ salırlar. Yəni, buradan da belə bir ideyası bundan ibarətdir ki, həqiqəti deyəni dəli deyirlər. Haqq mövcuda oxşan birini də illərdir ki, aynı sinayətində görürəm. 10 ildən artıqdır ki, bu adam səhər tezdən hamı ilə birlikdə işə gəlir, düz axşam saat 7-nin yarısında da hamı kimi çıxıb gedir. Bütün günü burada dayanır. Bu, yayın istisində də, qışın soyuğunda da belədir. Onu gün ərzində bir ya iki dəfə dayandığı postu tərk edən görərsən. Onda da üzbəüzdəki bufetə girib bir stəkan çay içib çıxır. Akşin Musayevdir bu adam. Nədir onu bura gətirən səbəb? Heç özü də bilmir. Vaxtı öldürürəm. Vaxtı başqa yerdə öldürmür. Bütün şəhər gəzmişim olsun da. Pişqum. Elmlərdən çıxıram, əhmətlidən girirəm. Pişqum, gecə-gecə. Akşinin dəqiq xəstəlik diaqnozunu onun özündən öyrənə bilmirik. Amma xatırlayır ki, bir-iki dəfə ruhi xəstəxanada yatıb. Buna baxmayaraq, özünü xəstə saymır. Ətrafdakılara da ondan hər hansı təhlükə yoxdur. Sadəcə ərki çatanlara bir-iki dodaq qaçıran hərəkətlər edir. Ona görə də biri ona debil deyir, biri idiot, biri David B. Əslində isə bunlar ayrı-ayrı məfhumlar olduğu kimi, biri-biri ilə əlaqəsi olan ayrı-ayrı xəstəliklərdir. Bibillik o xəstəliyin adıdır. Yəni,
əqli gerilik, oliqofreniya. Oliqofreniyanın yüngül dərəcəsi debillik adlanır. Oliqofreniya yəni kəm ağıllıq deməkdir. Sonra David Bey isə bilirsiniz, gəncləri hərbi xidmətə çağıranda onların hərbi xidmətə yararlı olub-olmamasını müəyyən eləmək üçün xüsusi Müdafiə Nazirliyinin əmri var. O əmrdə o xəstəliklər göstərilir. Hər bir xəstəliyin də öz sıra nömrəsi var. 1 var, 2 var, 3 var, 7 var, 9 var, 12 var. Hər o nömrədə də o xəstəliyin diaqnozu göstərilir. O David Bey köhnə əmrə əsasən travmatik xəstəlikləri göstərirdi. 7B psixopatiyanı göstərirdi. O ancaq o əmrdə göstərilən xəstəliyin sıra nömrəsidir. İdiot da bayaq adını çəkdiyimiz əqli geriliyin, yəni oliqofreniya xəstəliyinin ən ağır forması, ən yüngülü debillikdir, ən ağırı idiotiyadır. Bəzən isə həqiqəti demək üçün adamlar özlərini dəli yerinə qoyurdular. Məsələn, Bəhluldanəndə 9-cu əsrdə Bağdadda yaşamış bu adam bəzi mənbələrə görə Harun Ər-Rəşidin qardaşı olub, bəzi mənbələrə görə əksinə Harun Ər-Rəşid ona sarayında yüksək vəzifə təklif edib, o da bundan imtina etmək üçün özünü dəlliyə vurub. Məşhur tarixçi İbn Ərəbi Bəhlula yaxınlaşır, soruşur ki, necə oldun ki, sən ey Bəhlul ağlını itirdin? O da deyir ki, dəli adam sənsən ki, ağlı olmayan adamdan ağlını necə itirdin sualını verirsən. Bütün hallarda Bəhluldanəndə dünya folklorundakı ağıllı axmaqların şərq prototipidir və onunla bağlı o qədər maraqlı rəvayətlər var ki, amma daha maraqlısı dəli sözünün mahiyyətidir. Məgər Koroğlunun ətrafında 7777 dəlisi yox idi? Onları niyə dəli adlandırırdılar? Ya Dədə Qorquddakı Dəli Domrul? Dəli Domrul Quruçay üzərində bir körpü salır. Və burada unutmayaq ki, Quruçay bu dünya ilə o dünyanı özündə birləşdirir. Sanki Quruçay bu dünya ilə o dünya arasında bir sərhəd rolunu oynayır. Və burada körpünün salınması bu dünyadan o dünyaya keçid rolunu oynayır. Və Dəli Domrul sanki Quruçayın bir keşikçisi və ya insanların ruhunu bu dünyadan o dünyaya daşıyan bir insan funksiyasını yerinə yetirir. Ay vurun qıyvırın qapsidlərim, yalçın qayalardan fərmanlar kimi. Ay vurun qıyvırın qapsidlərim, yalçın qayalardan fərmanlar kimi. Koroğlunun özünü dəli adlandırması, atın dəli, özüm dəli, atın dəli ifadəsini verməsi və dəlilərim bugün dava günüdür, müxənnət ölkəsi talanmaq gərək ifadəsini verir və ya hoydu dəlilərim, hoydu yerin düşmən üstünə bu cür ifadələr verməsi və burada bir şey demək istərdim ki, dəli məşhur Rus tədqiqatçısı, yəni ədəbiyyatşünası Lotmanın fikrinə əsaslansa, dəli sanki ağla sığmazlığın, görünməmiş hərəkətlərin, coşub daşan sanki bir çayın, tərsə məzhəbliyin, sanki bir simvolu kimi verilir. Və burada dəli impulsiv qəhrəmanlığı, impulsiv ərənliyi, çılğın bir qəhrəmanlığı özündə təcəssüm etdirir. Postmodernist filosof və nəzəriyyəçi Michel Foucault dəliliyin tarixi kitabında bütün bəşər tarixinə dəlilik tarifi kimi baxır. Onun fikrincə, hər bir düşüncə konkret zamanla bağlıdsa məhdud düşüncədir. Dəlilik də elə məhdud düşüncə deməkdir. Amma dəlilikdə həm də həqiqət var axı. Nahaq yerə dəlidən doğru xəbər demirlər ki, burada dəli adlandırılanların içində o qədər adam mənə doğru söylədi ki, düz gözümün içinə baxıb. Onlardan biri də Faiq Umarov idi. O Şuşanın Kosalar kəndində vuruşub, kontuziya alıb, ölməyib, amma öləndən betər günə qalıb. Bugün onun əzizlərini daha çox yandıran Faiqin ruhi vəziyyətindən də çox onun Qarabağda döyüşdüyünü heç kimə sübut edə bilməmələrdir. Faiq Qarabağa könüllü getmişdi. Füzulinin təbrincə desək, mən istərəm bəlanı, çün istər bəla məni deyib. Bəli, Allah hər bir insan övladına ağıl kimi bəla da göndərir. Zənnimcə, ən dəhşətlisi ağıldan bəladır.